6 nəfərdən ibarət olan komandanın robot futbolçularından ikisi artıq tamamlanıb. Əbiyev və onun şagirdləri robot futbolçuları daha tez meydançaya çıxarmaq üçün bütün gücləri ilə çalışırlar. Rahib Əbiyev bu proyektini uzun məşğuliyyətlər nəticəsində daha da irəliyə apararaq robot futbol komandası yaratmaq arzusundadır. Cəmi 6 robotdan ibarət olan futbol komandasının 2 robotu artıq hazırdır. Digər robotlar isə tez bir zamanda hazırlanacaq və beynəlxalq sahədə yaradılacaq olan robot futbol liqası maçlarına qatılacaq. Robot futbolçular hələlik çox sürətli hərəkət edə bilməsə də, istehsal mərhələsində onlar get-gedə daha da sürətlənəcək. Robot futbol komandasının bir neçə test proqramı var. Bunlardan biri topu təqib proqramıdır. Rahib Əbiyev süni zəka proqramı ilə robotun hansı koordinata getməsini müəyyənləşdirmək mümkün olacaq deyə bildirib. Professor Əbiyev, iki robot üçün lazım olan vəsaitləri götürərək bunları hazırladıq. Bu robotlar üzərində test proqramı təşkil etdik. İndi biz TÜBİTAK proyektlərinə qoşulma düşüncəsindəyik, deyə qeyd edib. Bilirsiniz ki, Robocop dünyanın ən böyük robot orqanizasiyonudur. Bu orqanizasiyonda hər yıl robot yarışları və konfransları yapılar. Həm araşdırma amaclıdır, həm yarış amaclıdır. Bu yarışlarda 5 ligdən, yəni yarışlar 5 ligdən, ikisi proqram konusunda, üçü isə robot, yəni konusundadır. Robota, yəni texniki robotların yapılması, onların yarışlarının düzənlənməsidir. Bu sistem sayəsində robotların rəqibi ilə toqquşmadan topu təqib edə bilmə, daha irəliləyən zamanlarda isə rəqibin düşüncəsini analiz edib qarşı taktika çıxarmaq kimi xüsusiyyətləri olacaq. Nərmin Natiq qızı, Kanal S xəbər.